Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Meyxanacı Rəşad Dağlı'nın oğlu Yusif Əmirov Instagram səhifəsində iddialı paylaşım edərək atasının üzünə gülüb onunla oyun oynayanların olduğunu bildirib. Publika az xəbər verir ki, Show News Instagram səhifəsində paylaşılan xəbərə xalq artisti Brilliant Dadaşova münasibət bildirib. O, Yusifin paylaşımına qarşılıq bu sözləri yazıb. Eh oğul, şərəfsizlərin sayı bilirsən nə qədərdir? Çətin olan insanı keyfiyyətləri qoruya bilməkdir. Yoxsa şərəfsizlərin hamısıyla baş açmağa bir ömür yetməz. Qeyd edək ki, meyxanacının oğlu paylaşımında gözəl ata sənə paxıllıq edən yanında olan oldu. Üzünə gülüb oyunlar oynadı. Allah övladlarından çəkdirsin. Mən həmişə öyrədirdim ki, kişi kişinin arxasından danışmaz. Allahın ədaləti böyükdür. Ən yaxın zamanda maskaları düşəcək. Buna inanıram. Siz də o şərəfsizləri görəcəksiniz sözlərini qeyd edib.